Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Deyinə də heç kimin eşitmədiyi xəbərləri yayacağım. Xahiş edirəm ki, dərhal bəyənin və paylaşın. Bəzi kafanızda olan soru işarələrini, sual işarələrinə burada cavab verəcəm qısa bir yayımla. Bəyənin, paylaşın, daha çox auditoriya olsun ki, 2 saatdan sonra baxış sayı yerinə otursun. Video 2 saat sonra yenidən yayım açacağım, geniş yayım. Həm Ukrayna, Rusiya savaşı, həm də Qarabağ savaşından geniş danışacağım. Hələ ki, qısa mən məlumat verirəm. Birinci, öncəliklə diqqətinizə çatdırım ki, şəhid anaları miting demişdir, deyibdir. Ayın 16-sında, yəni sabah şəhid anaları miting eləyəcək. Mitingin vaxtı qalır 15:00. Tarixi qalır sabah ayın 16-sı və yeri dəyişdirildi. Mitingin yeri Şəhidlər Xiyabanıdır. Çünki insanlar çəkinməsinlər, şəhidləri ziyarət eləsinlər. Şəhidlər Xiyabanına gedənlərin qabağını heç kim kəsə bilməz. Ora yığışsınlar. Yəni millətin daha çox toplaşması üçün Şəhidlər Xiyabanını seçdik biz. Deyəcəksiniz, Qabil, kimlərsə 17-sindən miting elədi deyib, sizlərlə olmayan adamlar miting təyin edibdi. Əziz vətənlərim, mən miting eləyiblər, eləsinlər, eləyirlər, eləsinlər. Hər gün müharibə əleyhinə miting olsa yaxşıdır. Amma mənimlə olanlar, AXCP, deməli, ADF, AXCP, Müsavat və digər qeyrətli adamlar, qeyrətli partiya və təşkilatlar, o cümlədən bizi eşidənlərə mən səslənirəm ki, ayın 16-sı sabah ayın 16-sı Şəhidlər Xiyabanında çox böyük bir aksiya planlaşdırılıbdır. Aksiyaya gedin, sadəcə müharibə istəmirik Əliyevlərlə, balalarımızın qırılmasını istəmirik, müharibə istəmirik. Vəssalam. Şəhidlərimizin dəqiq sayı, and olsun Allaha, dəqiq deyirəm mən. Şəhidlərimizin sayı, bugünə olan məlumat 165, yaralılarımızın sayı 620, 30-a yaxın itkin düşən var. Şəhidlər 165, təkcə dünənki günü verdiyimiz şəhidlərin sayısı, burada mən qeyd edirəm, 97, dünən verilən şəhidlərin sayı 97 olubdur, təkcə dünən. Ümumi şəhid deyəcəksiniz, Qabil, belə deyirsən, sonra artırırsan axı. Qardaşlar, yaralılardan da dünyasını dəyişən olur, ağır yaralı. Gətirib çıxarda bilmirlər, Əliyevlər yollarda görüb çəkərlər, edərlər, palatqalarda malicə eləyirlər, güya, orada da əməliyyatlar eləyirlər, ona görə də dünyasını dəyişən var. Neytralda qalanlardan bəzilərini çıxardırlar, orada da dünyasını dəyişənlər var. Yəni, məni başa düşün. Dəqiq deyirəm sizə, 165 şəhid var, 30-a yaxın itkin düşənimiz var. Nə qədər sağdır, nə qədər əsirdir deyə bilmərəm. 620 yaralı var. Dəyərli soydaşlarım, indi daha bir böyük məsələdən danışacağım. Daha bir böyük məsələdən danışacağım. Daha dəhşətli məsələdən. Bəziləriniz deyirsiniz ki, Qabil, nə oldu elə? Axı, biz YouTube-da, sosial şəbəkələrdə görürük ki, ordumuz, bəs əsir tutan var, erməni postunu alan var, necə olur ilə, sən deyirsən geri çəkiliblər Laçında, Kəlbəcərdə. Amma burada biz baxırıq ki, sosial şəbəkələrdə, axı ordumuz qabağa gedib baxır. Mənə belə sual verə bilərsiniz, zaten verənlər var. Qardaşım, İlham Əliyev Putinin köpəyi, Paşinyan, İlham Əliyev Putin, üçü də Paşinyan, İlham Putin, tuzaq qurdular bizə. Yəni, Laçının bir istiqamətində, cənub istiqamətində, erməni sərhədini keçməyə, devlet sərhədini keçməyə şərait yaratdılar. Bir neçə kilometrə qoşunlarımız sərhədi keçdi və orada üzük qaşı kimi blokadiya alındı, oradan o tərəfə gedə bilmir. Və ermənilər bu tərəfdən də, bizim Laçın şimal tərəfdən də, Laçın Kəlbəcər istiqamətində bir neçə kilometrə irəlilədi. Yəni 1000, 2000, 3000 metrə. Hər ikdə 1000, 2000, 3000 metrə bizimkilər devlet sərhədini keçdi və ermənilər də şimal tərəfdə, yuxarı tərəfdə 1000, 2000 metrə, 3000 metrə sərhədimizə girdilər. Torpaqlarımıza girdilər.
Bununla bizi tuzağa salırlar. Çünkü torpaqlarımıza girilen tərəfdən ağır silahları, bayavoy əskərləri, bayavoy xidmət edən komandirləri təlim adı altında çıxartdılar. Orada qüvvələri, silahları azaltdılar. Erməni oradan girsin. Bu tərəfdən də Rusiya şərait yaratdı. Kərim Vəliyevə dedi, gir cinə. İlham Əliyevə dedi, gir. Girdirdi. İndi nədir? Erməni kamera ilə çəkdi. Erməni bütün hər şeyini qoydu ortaya. Dedi, indi sanksiya istəyirəm. Udar istəyirəm. İndi İlham Əliyevin məhvini, İlham Əliyevin yox Azərbaycanın, Azərbaycanın başına hər cürə bəla açılmasını istəyirəm. Budur. Mənim sübutum. Devlət sərhəddimi keçibdi. Devlət sərhəddimi keçibdi. Bəli, İlham Əliyev devlətimizə də zərbə vurdu Putinlə birləşərək Paşinyanla. Ölkəmizə də zərbə vurdu. Odur bax, indi nədir? Amerika bunu dəstəkləyə bilərmi? Amerikadan özünü çirkindirir də, Avropadan özünü çirkindirir də, işğalçılıq eləyərək. Yəni, elə bil ki, bu tərəfdən Xankəndi, Xocalı, Xocabənd, Ağdərə, Əsgəran, bunlar dura-dura, o torpaqlarımızla Rusu yerləşdirir, bunlar dura-dura, devlət sərhədini keçmək, hələ o tərəfləri bombalamaq, ora dura-dura. Əlbəttə ki, Amerikanın, Avropanın qəzərinə düşələcək. Yəni, dəyəli həmvətənlərim, dəyəli soydaşlarım. Yenə o sual çıxdı da kafanızdan, hansı ki, ne deyil, zəbəbəbi göstərirlər ki, bizim əskərlər erməni tutub, erməni postunu alıbdır, nə bilim, əsirlər tutubdu. Ay qardaş, bunu danışdılar da, bu tərəfdən onlar girdi. Bu tərəfdən də devlətimizə zərbə vurmaq üçün İlham Əliyev, Putin, İlham Əliyev, Avropa, Amerikanı özündən aralamaq, rədd eləmək üçün devlət sərhədini keçdi, şərait yaratdılar. Və devlət sərhədini keçməkdən, orada rusları özləri öz maşınlarını, Chevrolet Nivanlarını, komandirlərini vurdular, yün balaca komandirlərini. Ona görə də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı üzv ölkələri qoşunu yeridir artıq. Yeridir. Və salam. Cüt tamam. Bildinizmi? Bu sual başınızdan çıxdı da yəni yəqin ki. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. İndi də erməni nə deyir? Hücum dayandırılsın. Devlət sərhədini keçib abi. Özü bu tərəfdə keçib. Onu demir. Yəni, cəmaat üçün də maraqlı deyil Qarabağ. Amma devlət sərhədini keçmək maraqlıdır. Devlət sərhədini keçmək daha sensasiyalı. Məsələn, erməni də Tovuzdan devlət sərhədini keçərsə, bu daha sensasiya doğuracaq. Bizimkilər necə ki, o tərəfdə keçib aşağı tərəfdə. Yəni, bir neçə kilometr onlar basıblar bəri, bir neçə kilometrə, 2-3 kilometrə biz basmışıq ora. Biz deyəndə İlham Əliyev, Putin xalqımıza, devlətimizə, Amerikanın, Avropanın bizdən təmiz aralanmasına, heç söhbətə yer qoymaması üçün İlham Əliyev belə bir xəyanət addımını atıb. Keçək başqa xəbərimizə. Dəhşətli xəbər. Mən dünən dedim saat 12-yə kimi vaxt qoyub Putin hər iki tərəfi bombalamağa. Bilirsiniz, Putin tək deyil. Orada başqa güclər də var. Patrushev istad var. Və qərarı dəyişdilər. Qərar nədir? Qərar nədir? Mən sizə dünən nə dedim ikinci efirimdə? Qərar nədir? Ona görə hər efiri hər an dinləmək lazımdır. Hansısa proseslərin yarımçıq qalmasın. Adam hər şeyi izləyəndə hər şeyə bələd olur. Plan nədir, əzizim vətənlər? Artıq Qabil dünən axşam efirdə dediyi kimi sabah gün ortaya qədər atəşkəs olacaq 2 günlük. Bəli, 2 günlük atəşkəs oldu. Bugün saat 6-da, yəni, indi saat burada 7-dir də, 7-dir burada. Azərbaycanda neçədir? Azərbaycanda indi saat neçədir? 9 eləmi? Tezdən saat 6-da tam atəşkəs qərarı alındı. Bir güllə də atılmır, 2 günlük atəşkəs qərarı alındı. 2 günlük. Bir güllə də atılmır. Niyə? Paşinyan Şanxay Əməkdaşlıq Təşkilatının toplantısına, zirvə toplantısına getmədi. Bugün ayın 15-i orada iclasdır. Əsas iclas qərar sabahdır. Əsas qərar. Yəni, Rusiya şərait yaratdı ki, İlham Əliyev döyüş keçsə İlham Əliyev gələnməz axı. Şərait yaratdı ki, əzizim vətənlərim, deməli, burada məqsəd nə idi? İlham Əliyev gəlib orada çox şeylərə qol çəkdirəcəklər. Deməli, saat 6-da tam atəşkəs oldu. Və bugün saat tezdən 6-da tam atəşkəs oldu. 2 günlük. Ya 2 gündən sonra qan su yerinə axacaq, savaş şiddətli başlayacaq, şiddətli başlayacaq, ya da zaten savaş olmayacaq. İlham Əliyev hər cürə dediyini,
her cür dediklerini eləyəcək. Ümidimiz Türkiye'de ki, Recep Tayyip Erdoğan da toplantıda olacak. Belki bunu çok sıkıştırmağa İlham Əliyevi, korkudarak çok şeye kol çekmeye imkan vermeye. Recep Tayyip Erdoğan orada olduğuna göre bir balaca ümidliyik ki, belki Türkiye'nin maraqları söhbəti var burada. Yani Türkiye 2 ay ərzində İranla savaşa girəcək. Artık her şey hazırdır. 2 aya kadar, ola bilər 10 günə başlasın. 2 aya kadar Türkiye İranla savaşa gidecek, bunu İngilizler istiyor. Ve Dabro da verilir. Başka da çare yoktu. Erdoğan'ın başka çaresi yoktu. Seçimler gelir. Türkiye, İran, balaca bir devlet değil ki Azerbaycan, Ermenistan ya kimisi sifarişinle muharebe başlamırlar ki. Düz onlar da sifarişten başlıyorlar, İngilizlerin sifarişinle. Ama Azerbaycan durup bir balaca devlet değil ki, Türkiye, İran, Azerbaycan için balaca devlet değil, bir neçə ay geçsin. Orada savaş bir neçə il gedəcək, elbette ki Rusya faktorundan çok asılıdır, Rusiyanın məhvindən çok asılıdır. Bir neçə il gedəcək ve seçimler uzanacak. Sonra da indi abşet eliblər ki, qələbə qazanarsan, nə bilim, nə olacaq, Kırımda Türk bayrağı orada, nə bilim, nə bayrağı və sən növbəti seçimlərdə seçilə bilməsən də öz adamı gətirəsən, çox güman ki seçiləsin. Əsas məsələ sual, niyə görə ateşkəsi gizlədirlər? Bax, saat 6-da ateşkəs olubdur. İndi Azərbaycanda saat 9-dur da səhv eləmir. 9-da ona işləyib. Yəni 4 saatdır ateşkəs olub, 4 saata qədərdir. Tam ateşkəsdir. Bir dənə güllə belə atılmır. Bir avtomat belə atılmır. Heç bir pozisiyada. Hamı olduğu yerdə qalıb. Azərbaycan 2-3 min metrə Erməni ərazisinə girib, devlet sərhədini keçib, elə orada durub necə deyirlər, o qadını ki tutursa, ne çılpaq-çılpaq. Hansı donur qalır belə. İndi bax orada bizimkilər qalıb mühasirədə deyirlər, oturun orada. Mühasirədə saxlayıblar. Bütün dünyaya da göstərirlər, bax devlet sərhədini keçib. Bax devlet sərhədini keçib. Sanksiya istəyir, bu anla kollektiv təhlükəsizlik, bu anla qoşunlar, bu anla orada. Bax dedi, bax dedi, bax. Nəyə görə? Onsuz da kifayət qədər Rusiya əlində. Əlində fakt, İlham Əliyev Rusiya ilə danışdı. Kifayət qədər kozur verdilər ki, Türkiyə-İran olası bir savaş. Cənubi Qafqazda güclənmək üçün Rusiya, Avropanın, Amerikanın enerji təhlükəsizliyini deməli zərbə altında qoymaq üçün istənilən qədər ordu tökəcək daha. Sərhədi keçib axı, devlet sərhədini keçib axı. Hələ Rusun da bir maşını vurub. Özləri vurublar, bunun boynuna qoyublar. İlham Əliyev özü danışıblar. Azərbaycanı zərbə vurmasın. Qoy Amerika mənə yaxın gəlməsin. Qoy Avropa mənə yaxın gəlməsin. Deməli, dəyərli həmvətənlərim. Orada da durublar, saxlayıblar orada 2-3 min metrə. Devlet sərhədimizi keçiblər. Əskərlərimiz. Onu da belə dünyaya göstərir, çəkir, bütün səfirləri tökür. Deyir ki, bax mənim devlet sərhədimi keçib. Savaş orada deyilmi? Orada olmalı deyilmi? Bu nə gəzir burada? Və sağ. Bu tərəfdən deyir, məni deyir, mənim Paşinyan deyir, mənim əskərlərim canavar kimi döyüşür. Ve çok daha o bizimkilerin qabağa keçdiyindən de iki qat artıq yeri, yüksəkliyi Kəlbəcər, Laçın istiqamətində Paşinyan alıb. Paşinyan, 2-3 qat artıq erməni güclü silahlanıb, ordumuz, generallarımız narazılıq eləyir, əksəriyyəti narazılıq eləyir, böyük əksəriyyət. Çünki ordumuza lazım olan qüvvə, kömək verilmir, ağır silahlar verilmir. Sanki istəyirlər bizimkilər zərb altında qalsın. Balalarımızı qırdırlar. Hələ ol bir neçə yüksəkli yanlı bağa ermənilər tərəfindən. Tökürlər o gənc əskərləri, tökürlər o necə deyərlər o təcrübəsiz əskərləri, təcrübəsiz əskərləri. Bax belə günün gün ortaçağı. Zəncirvari göndərirlər, açıqca belə erməni qırır, qaytarırlar geri. Qırır, qoyurlar. Ora nə oldu Şuşa qalasına çıxan Azərbaycan ordusu? Bir təpənim ala bilmir. Sadəcə İlham Əliyevə xalqın qırılması lazımdır. İlham Əliyevə xalqın qırılması lazımdır. Deyəcəksiniz, niyə qabil saat 6-dan ateşkəs olub, bir güllə atılmır, amma ki, bunu Müdafiə Naziri açıqlamır, bunu İlham Əliyev açıqlamır, bunu hakimiyyət açıqlamır hələ. Amma bəzilər, bəlkə bəzi medyalar açıqlaya bilər. Niyə görə rəsmi açıqlamırlar? Rəsmi niyə görə açıqlamırlar? Çünki xalqa ateşkəs olduğunu bilər, ümumi şəhidlərin sayından maraqlanır, ümumi bu boyda şəhidlər 50 nəfər yalan deyirlər. Bu boyda şehitler ortaya çıkar. Halk daha da görse aksiyalar başlayıp da artık biz ayın 16'sına aksiya demiş, meeting demiş. Şehitler zaman. Yani İlham Əliyev koy halk elə bilsin ki, koy halk elə bilsin ki. Hele tehlike var, hele savaş var. Ateşkəs adı olmayıbdır. Yani ayılmayın, şehitleri saymayın, etiraz etmeyin.
Yani hele savaş var ha. Ateşkəs adı yoxdur, təhlükədir. Belə obraz vermək üçün İlham Əliyev. Heç kim, görürsünüz nə İlham Əliyev, nə Müdafiə Naziri rəsmi olaraq açıqlamırlar. Saat 6-da tam ateşkəsi. Çünki xalq qorxu altında qalsın. Ateşkəs olsa ayılacaq, niyə? Ermənilər odur, dünən səhərə kimi meydanda olub Paşinyanın iqamətgahını mühasirəyə alıblar. Artıq ermənilər Paşinyanın istefasını istəyir. Biz ermənilərdən əysiyik kimi. Biz ermənilərdən əysiyikmi? Şəhidlər xiyabanına niyə saldım? Şəhidlərini ziyarət eləməyə Azərbaycanda elə bir adam varmı ki, onun şəhidi olmasın? Nəslində, yaxınında, ailəsində. Şəhidlər xiyabanına gedənin kim qarşısını kəsə bilər? Ha? Heç kim. Şəhidinizin şəklini götürün, hər hansı bir şəhidin şəklini götürün. Şəhidlər xiyabanına gedin. Şəhidlərimizi, ümumən, şəhidlərimizi ziyarət eləyəcəyik. Düzdür, onlar birinci Qarabağ döyüşündə şəhid olsalar da, Xocalı şəhid ziyarət eləyəcəyik, bu bir mesajdır. Və oradan da şuarlar səsləndirəcəyik ki, biz savaş istəmirik. Biz savaş istəmirik. Lazım olan qədər xalq ora çox yığılsa, İlham Əliyev geri addım atacaq. Yığılmasa xalq, iki gün sonra döyüşlər başlayacaq. İki gün sonra qan gölünə dönəcək Azərbaycan. Şanxay Əməkdaşlıq Təşkilatından sonra ya qan gölünə dönəcək Azərbaycan, Ermənistan, ya qan gölünə dönəcək, ya da istədiyini ilhamdan alandan sonra, bütün xalqın marağını, sərvətini, o büdcəsini çəkib aparandan sonra, istədiyi kimi xalqa, İlham Əliyevin, xalqımızın, devlətimizin maraqlarını tapdalayandan sonra, dəyərli həmvətənlərim, nə lazımdır? Sadəcə onun əlində kozur var, fakt var, devlət sərhədini keçiriblər. Silahlı qüvvələr. Ona görə nə edəcək? İstədiyi qədər qoşun tökə biləcək lazım olan vaxtı Türkiyə-İran olası bir savaşına görə. Dəyərli mədələrim, dəyərli soydaşlarım, çox önəmli məlumatlar verdim. Bəzilər deyir, sosial şəbəkələr görür, bizimkilər əsir alıb, ermənini tutub gözünü bağlayıb. Qardaş, onların öldürməyə icazəsi yoxdur. Onlar planlı surətdədir. Onlar planlı surətdə, öldürməyə icazəsi yoxdur çoxunun da. Yəni, məqsəd Putinin tələsidir. İlham, Putin, Paşinyan birləşib ölkəmizi, ölkəmizin maraqlarını, xalqın maraqlarını, Amerikanın, NATO-nun maraqlarını zərbə altında qoymaq üçün. Onları tamamən danışığa bir yer qoymamaq üçün. Hələ-hələ böyük qüvvət öymək üçün olası bir İran-Türkiyə savaşına. Bu oyunu oynadılar, devlət sərhədimizi qoşunlar keçdi. Və onlar da iki qat artıq bizim əraziyə girdilər. Laçın Kəlbəcərə. Yəni, boş yerə qalmadım. İndi ermənilər meydana çıxa bilir də, Paşinyanı bu danışılmış savaşa görə nakazat eləyə bilir də, onun istefasını da istəyə bilir də, bizim xalq ermənidən zəif bir xalqdır. Sizə ant verirəm Allaha. Sizə ant verirəm İmam Hüseynin qəbrinə, ruhuna. Sizə xahiş edirəm ki, bu yayımı bəyənin, hər yerdə paylaşın və bir əzdən dəyərlən vətənlər. Az sonra bizim yenidən yayımımız olacaq. Və ən əsas məqsəd budur ki, burada hər dəfə sensasiyalı çıxış eləyəndə sabah, yəni ayın 16-sında Şəhidlər Xiyabanında, başqa aksiyalarla qarışdırmayın. 16-sı Şəhidlər Xiyabanında aksiyadır. Bütün jurnalistləri də ora tökəcəyəm. Bütün o partiyalardan düzdür, birindən 5, birindən 15 gələ bilər. Partiyalar, ADR, Müsavat, Xalq Cəbhəsi, orada da şəhid ailələr var. Onları da tökəcəyəm orada. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli, tam ateşkəs olundu, bunu açıqlamırlar. İlham Əliyev artıq gedir Şanxay Əməkdaşlıq Təşkilatına. Erdoğan orada olduğuna görə biraz bilirik ki, Türkiyənin, Azərbaycan olsa maraqları ayaqlar altındadır. Heç olmasa Türkiyə maraqlarına görə qlobal məsələləri, bu enerji müəyyən məsələləri, öz xeyri olan məsələləri heç olmasa İlham Əliyevə qoymaz qol çəkdirməyə, belə düşünürük biz. İki günlük tam ateşkəsdir, iki gündən sonra ya qırğın düşəcək, ya da eycahanlıq olacaq. Amma bu yaraları çətin sarıyarıq. 165 şəhid var. Xalqımdan xahiş eləyirəm buradan. Bütün xalqımdan xahiş eləyirəm mən buradan. Azərbaycan xalqı. İlham Əliyevin 50 nəfəri şəhidlər siyahısını görmüsünüz mü? Görmüsünüz. Şəhidlərimizin sayı 165-dir. Yaralılarımızın sayı 620-dir. İtkin düşənlərimizin, əsirlərimizin sayı 30-dan artıqdır artıq. 30-dan artıq. Bunların hamısını xahiş edin. Balalarınızla əlaqə saxlayın. Ön xəttdən, bölgələrlə əlaqə saxlayın. Lazım olsa əlaqə saxlayacaq valideynlər. Biləcək.
Hansı ki, dünən mən göstərirəm, baba, dün sizə bir dənə, baba, bax, dəyərləndirin. İlham Əliyevin siyasında olmayan şəhidlər. Bax, dünən mən dedim, baxın, əzəmə, bax, bu şəhidlər görürsünüz bir dənə, baxın, elemental. İlham Əliyev, baba, Müdafiə Nazirliyinin yaydığı siyahıda olmayan şəhidlər. Buyurun, baxın. Müdafiə Nazirliyinin, bunu Meydan TV yayınlayın. Müdafiə Nazirliyinin siyasında, baxın da, baxın, dəyərləndirin, baxın. Baba, Müdafiə Nazirliyinin siyahısında olmayan şəhidlər. Görürsünüz mü? Sizlərdən çox xahiş edirəm. Azərbaycan xalqı, gəlin həmrəy olaq, gəlin bir olaq. Nə qədər rayonunda, elində, obanında İlham Əliyevin siyahısında olmayan şəhidlər varsa, onların şəklini mənə at. Onları Facebook-da, sosial şəbəkələrdə var, budur belə paylaş. Meydan TV-nin emailini at, Kanal 13-ə at. Ən əsas mənə at. Nə qədər İlham Əliyevin 50 nəfərlik siyahısında 50 nəfərlik siyahısında olmayan şəhidlər var hansı ki, artıq 130-a yaxın şəhid ailələri artıq şəhidlərini tanıyır, bilir. Onların hamısının şəklini mənə atın. Ad familiyasını, rayonunu yazın. İlham Əliyevin de siyahısında yoxdur yazın. Və onların düzgün bak, İlham Əliyevin siyahısında olanları yox. Görün ki, indi görəcəksiniz ki, nə qədər şəhidlərimizi gizlədirlər. Bu gündən sonra sosial şəbəkələrdə İlham Əliyevin siyahısında olmayan şəkillərdə şəhidlərini paylaşın. Və qoy görsünlər ki, xalqın hər şeydən xəbəri var. 165 adım kim əminəm ha? Şərəf və ləyaqətim üzərinə and içirəm. Mən yalan demirəm. 165 şəhid var. Şəhidlərin sayı artacaq çünki 30-dan artıq itkin var, neytralda qalanlar var. 165 şəhid var. Hələ devlət sərhədini keçən mühasirədə olan əsgərlərimiz var. Yəni belə giriş yaradıblar, keçiblər belə o qrupa belə bir belə bağlayıblar bax. Daldan yemək gətirib bizə koridor veriblər. Beləcə saxlayıblar. Dünyaya göstərirlər ki, bunlar işğalçıdır. Amma onlar bizdən iki qat artıq qabağa gəliblər. Görürsünüz İlham Əliyev o necə təliyə saldı xalqı, devləti. Amerika necə uzaqlaşdırır Avropa. 165 şəhid var, 620 yaralı var. Bir halda təsəvvür edin. 50 şəhid var idisə, nəmdə deyək ki, İlham Əliyevin dediyi kimi bir, 100-ə yaxın da yaralı var idisə, nə oldu qardaşım, elə 50-yə yaxın yaralı Desxanın mərkəzi qospitalında? Nə oldu qardaşım, Kürdəmirdən xəbəriniz yoxdur, deyək ki, vay, niyə girəmirsiniz? Kürdəmir, Gəncə, mülkü banisələr dolu, yaralı deyilmi? Mülkü banisə bir dənə banka xəstəxana Gəncə qospitalı 100-150-200 yaralını eyni anda müalicə eləyib yatızdıra bilər. 150-250 az deyirəm ha, az deyirəm. Baxın, Yevlax, Gəncə, Kürdəmir, Ucara kimi banisələr yaralı ilə doludur.